7182-ni 42-yə bölək. Burada bölən bir rəqəmli yox, iki rəqəmli bir ədəddir. Eyni usuldan istifadə olunacaq. 7-də neçə ədəd 42 var? 7-də 42 yoxdur. 1 mərtəbə vahidini aşağıya gətirək. 71-də neçə ədəd 42 var? Cəmi 1 ədəd. Gördüyünüz kimi, 71 ədədinin tərkibində 1 ədəd 42 var. Deməli, 7100-dən 100 ədəd 42 var. Çünki bir yüzlüklər mərtəbəsindədir. Bunu daha sonra izah edəcəm. Davam edək. 1 bur 42 = 42. Çıxırıq. 71 - 42 fərqini şifahi hesablaya bilərsiniz. 72 - 42 30-a bərabərdir. Deməli 71 - 42 29-a bərabərdir. Qruplaşdırmadan da istifadə edə bilərdik. 1-dən 2 çıxmalıyıq bunu ənənəvi üsulla hesablaya bilməli. Odur ki, 70-dan 10 götürülürük. Burada 60 qalır. Onu təkillər mərtəbəsinə əlavə etdikdə burada 11 alınır. 11-2=9, 6-4=2. Cavabda 29 alınır. Növbəti rəqəmi aşağıya gətirək. 8 aşağıya gətirilir. Əsas maraqlı məqam burada başlayır. Çox rəqəmli ədədlərə bölmə çox maraqlıdır. 298-də neçə ədəd 42 olduğunu tapmalıyıq. Bəzən burada səhv yol vermək mümkündür. Bunu təxmin etməyə çalışaq. Səhv etsəniz yenidən yoxlayın. Məsələn, burada 9 ədəd 42 olduğunu desəniz və 9 vur 42 hasilindən alınan ədəd 298-dən çox olsa, deməli təxmin etdiyiniz qiymət böyükdür. Məsələn 3 vur 42 hasilini yoxlayaq. Bunu çıxdıqda 42-dən böyük qiymət alınırsa, deməli səhv yol gərmisiniz. Cavabı təxmin etməyə çalışaq. Bu təxmini 40, bu isə təxmini 300dür. 300 böl 40 30 böl 4-ə bərabərdir. Burada 7 ədəd 4 var. Yoxlayaq. 7 vur 2 bərabərdir 14. 7 vur 4 bərabərdir 28. 28 üstə gəl. 1 bərabərdir 29. Doğrudur. 294 298-dən kiçikdir. Ola bilər. Qalıq 42-dən kiçikdir. Yenə bir rəqəm aşağıya gətirək. 2 aşağıya gətirilir. 42 ədədinin tərkibində neçə ədəd 42 var? 42-də 1 ədəd 42 var. 1 vur 42 = 42, qalıq yoxdur. Tam bölmə alınır.